Goranboy rayonunda piyadanın xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Qızıl Hazılı kəndində 8 yaşlı R. Məmmədovu avtomobil vurub. Yaralı sürücü tərəfindən xəstəxanaya aparılıb. Tibbi yardım göstərilən uşağın vəziyyəti hazırda normaldır. Faktla bağlı araşdırma aparılır. Azərbaycan Respublikasının Prezidenti yanında Əf Məsələləri Komissiyasının ilk iclası keçirilib. İclasda 100-dən çox müraciətə baxılıb. Bildirilir ki, komissiya 800-dən çox müraciət daxil olub, əlavə müraciətlərin də olacağı istisna edilmir. Qeyd edək ki, müraciətlərə baxıldıqdan sonra siyahı Prezident İlham Əliyevə təqdim ediləcək. Dövlət başçısının Novruz bayramında əf sərəncamı imzalayacağı gözlənilir. Soyuq havalarda dərimiz tez quruyur və çatlayır. Dərimiz çox həssas olarsa, havanın təsirindən qızartı və qıcıqlanma baş verə bilər. Dərinizi yer kökündən evdə hazırlanmış serum ilə sakitləşdirə və nəmləndirə bilərsiniz. Bunun üçün yarım stəkan kakos yağı, yarım stəkan təzə çəkilmiş yer kökü şirəsi, bir stəkanın dörddə biri qədər aloe vera yağı, sızanaqları qurudan çay resepti. Hazırlanma qaydası belədir. Kakos yağı və yer kökü şirəsini bir qazana tökün. Rəngi dəyişənə qədər qaynadın. Soyduqdan sonra qarışığı süzün və aloe vera yağı əlavə edin. Qarışığı hava keçirməyən bir qabda saxlayın və tez-tez qarışdırın. Səhər və axşam gündə 2 dəfə bu yer kökü serumunu tətbiq edə bilərsiniz. Yer kökü ən yaxşı dəri qoruyucularından biri kimi tanınır. Bu həm də qocalma əlamətlərini gecikdirir. Kakos yağı dərini qidalandırır, qıcıqlanmış dərini sakitləşdirir. Aloe vera məsamələri təmizləyir və sızanaqların meydana gəlməsinin qarşısını alır. Mövcud olanları da yaxşılaşdırır. İranın cənub şərqində yerləşən Sistan və Bəlucistan əyalətlərində İran İslam İnqilabı Korpusunun hərbçilərini daşıyan avtobus partladılıb. İran Agentliyinin məlumatına görə terror aktı nəticəsində 20 hərbçi həyatını itirib, daha 20-si yaralanıb. Cəşət-əl terror qruplaşması partlayışa görə məsuliyyəti öz üzərinə götürüb. Azərbaycanın birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva bugün Azərbaycan prezidenti İlham Əliyevin Beyləqana səfəri zamanı dövlət başçısına göstərilən səmimi qəbula görə Beyləqan sakinlərinə təşəkkürünü bildirib. Bu barədə Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın rəsmi Instagram səhifəsində yazılıb. Qeyd edilir ki, stat, insanların böyük sevgisi prezidentimiz üçün ən yaxşı güc mənbəyidir. Bütün beyləqanlılara, prezidentə göstərdiyi səmimi qəbula görə təşəkkürümü bildirirəm. Statın sonu.